hüquq mühafizə orqanları, 63 yaşlı müəllimə Emma Nil, 17 yaşlı gənclə cinsi əlaqəyə girdiyinə görə həbs olunub. Biz az Liveruya istinadən verdiyi xəbərə görə bu barədə ABC13 portalı yazır. Qadına qarşı cinayət işi yeniyetmənin şikayətindən sonra açılıb. Yeniyetmənin sözlərinə əsasən müəllimə ilə bu ilin yaz aylarından münasibətdədir. Qadın istintaq müddətinə dərsdən kənarlaşdırılıb. Daha öncə ABŞ-da 13 yaşlı yeniyetmə ilə intim münasibətdə olan müəllimənin 20 il həbs cəzasına məhkum edildiyi barədə məlumat yayılmışdır.